Axşamınız xeyir, avqustun 9-una cinayət işində xəbər vaxtıdır. Bakıda arvadını qətlə yetirməkdə təqsirləndirilən Qədir Qasımovun cinayət işi üzrə məhkəmə istintaqı başa çatıb. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Telman Hüseynovun sədrliyi ilə keçirilən prosesdə hökm elan edilib. Hökmə əsasən təqsirləndirilən Qədir Qasımov 18 il müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, hadisə ötən ilin noyabrında paytaxtın Binəqədi rayonunda baş verib. 42 yaşlı Qədir Qasımov qısqanclıq zəminində həyat yoldaşı 37 yaşlı Zülfiyə Kamoyevanı kəsici alətlə qətlə yetirib. Cinayət əməlini törətməkdə şübhəli bilinən Qədir Qasımov polis əməkdaşları tərəfindən saxlanılıb. Hadisə onların uşaqlarının gözü qarşısında baş verib. Qətli törədən şəxs içki düşkünü olub. Qətil hadisəsi Zülfiyənin bacısının evində baş verib. Məlum olub ki, Qədir Qasımov arvadını dilənmək yolu ilə pul qazanmağa məcbur edib. Mərhumun qohumları iddia edir ki, təqsirləndirilən şəxs qaraçıdır. Bildirilib ki, övladları işləmək yolu ilə pul qazanmaq istəsə də, əri onu dilənmək yolu ilə pul qazanmağı tələb edib. Ona qarşı Cinayət Məcəlləsinin 120.2.2 xulqanlıq niyyəti ilə qəsdən adam öldürmə, 120.2.4 xüsusi amansızlıqla qəsdən adam öldürmə və 157.1 mənzil toxunulmazlığını pozma maddələri ilə ittiham elan edilib. Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsinin sabiq rəisi polkovnik Elmar Məmmədov həbs edilib. Elmar Məmmədov hərbi prokurorluqda davam edən cinayət işi çərçivəsində saxlanılıb. Hərbi prokurorluğun təqdimatı əsasında Bakı Hərbi Məhkəməsində hakim Fikrət Əliyevin sədrliyi ilə keçirilən prosesdə onun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Bu barədə Hərbi prokurorluğun mətbuat xidmətinin rəhbəri Baş Ədliyyə Müşaviri Firat Əliyev bildirib. O bildirib ki, Tərtər Hərbi Prokurorluğun İstintaq İdarəsində istintaq olunan cinayət işi üzrə müvafiq əməlləri törədilməsinə əsaslı şübhələr olan Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsinin sabiq rəisi Polkovnik Məmmədov Elmar Heybət oğluna qarşı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 179.4, 311.3.1, 341.2.3-cü və digər maddələri ilə ittiham elan edilib. Hərbi prokurorluğun təqdimatına əsasən Bakı Hərbi Məhkəməsinin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib, hazırda istintaq davam etdirilir və qanunvericiliyin tələblərinə uyğun olaraq bütün tədbirlərin görülməsi, o cümlədən hər bir fakta və əmələ hüquqi qiymət verilməsi təmin ediləcəkdir, deyə Əliyev qeyd edib. Qeyd edək ki, bir neçə gün əvvəl Nazirliyin Mənzil İstismar İdarəsinin əsaslı və cari təmir bölməsinin sabiq müdiri Rəhim Laçınov da həbs edilib. Avqustun 9-da saat 12:30 radələrində Sumqayıt şəhəri ərazisində 2001-ci il təvəllüdlü Cəmilə Mirzəcanovanın kəsici-deşici alətlə qətlə yetirilməsi barədə polisə məlumat daxil olub. Polis əməkdaşları tərəfindən cinayət əməlini törətməkdə şübhəli bilinən qadının qaynı 1998-ci il təvəllüdlü İsrail Rəsulov saxlanılıb. İlkin məlumata görə hadisə ali münaqişə zəminində baş verib. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılaraq ibtidai istintaq aparılır. İsrail Rəsulov iş üzrə şübhəli şəxs qismində tutulub. 2001-ci il təvəllüdlü Cəmilə Rəsulovanın qətlinin bəzi təfərrüatları məlum olub. Sumqayıt Tibb Mərkəzindən Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirilib ki, şəhər sakini 2001-ci il təvəllüdlü Rəsulova avqustun 7-si saat 10:00-da Sumqayıt Tibb Mərkəzinin təcili tibbi yardım xəstəxanasına gətirilib. Hündürlükdən yıxılma, sol kürək sümüyünün sınığı, sol diz oynağının əziyi diaqnozu qoyulan pasiyent travmatologiya şöbəsinə yerləşdirilib, ona müvafiq tibbi yardım göstərilib və bu barədə polisə məlumat verilib. Avqustun 9-da saat 12 radələrində xəstəyə baş çəkmək üçün xəstəxanaya gələn ailə üzvlərindən biri palataya daxil olaraq
onunla söhbət edib. Həmin zaman xəstənin yaxını ona kəsici deşici alətlə xəsarət edib. Boyun nahiyəsinin deşilmiş, kəsilmiş yarası alan pasiyentə tibbi personal tərəfindən təcili zəruri tibbi yardımlar göstərilsə də həyatını xilas etmək mümkün olmayıb. Hadisə ilə bağlı dərhal hüquq mühafizə orqanlarına məlumat verilib və araşdırma aparılır. Qeyd edək ki, meyit təşrih üçün məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Sumqayıt şəhər şöbəsinə təhvil verilib. Şərur rayonunda ər arvadını balta ilə xəsarət yetirib, hadisə rayonunun Comaxtur kəndində qeyd alınıb. Kənd sakini 1967-ci il təvəllüdlü Elçin Qasımoğlu Qasımov, həyat yoldaşı 1976-cı il təvəllüdlü Məharət Allahverdi qızı Qasımovaya balta ilə xəsarət yetirib. Müxtəlif bədən xəsarətləri alan Qasımova Naxçıvan Muxtar Respublikası xəstəxanasına yerləşdirilib. Vəziyyəti orta ağırdır. Faktla bağlı cinayət işi açılıb, istintaq davam etdirilir. Bakıda kişi hündürlükdən yıxılıb, hadisə Sabunçu rayonunun Bakıxanov qəsəbəsində baş verib. 49 yaşlı Zahid Musa oğlu Şahzadə yaşadığı evin damından yıxılaraq ağır xəsarət alıb. Xəstəxanaya yerləşdirilən yaralının həyatını xilas etmək mümkün olmayıb. Məlumata görə mərhum sahibkarlıq fəaliyyəti ilə məşğul olub, Bakıxanov qəsəbəsində özünə ev tikdirilmiş, mərhum ustalarının əl işinə baxmaq üçün dama çıxıb. Bu zaman yıxılaraq ağır xəsarət alıb. Şahzadət bir neçə il əvvəl qədər Bakıda daş kərxanasına rəhbərlik edib. Sumqayıtda məşq zamanı 7 yaşlı uşağı öldürməkdə təqsirləndirilən idmançı Mehman Xəllovun barəsindəki qərardan kassasiya şikayəti verilib. Şikayət Ali Məhkəmənin hakimi Rəşad Rəbdulovun sədrliyi ilə araşdırılacaq. Məhkəmənin ilkin hazırlıq iclasının vaxtı hələ ki açıqlanmayıb. Xatırladaq ki, Sumqayıt Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Mehman Xəllov 19 il müddətinə azadlıqdan məhrum edilib, Sumqayıt Apellyasiya Məhkəməsi isə şikayəti təmin etməyib. İttihama görə 2023-cü il aprelin 29-unda 2016-cı il təvəllüdlü Fərid Bakarovun Sumqayıt Şəhər Uşaq Xəstəxanasında ölməsi barədə Şəhər Prokurorluğuna məlumat daxil olub. İlkin araşdırma zamanı 1994-cü il təvəllüdlü Mehman Xəllovun Sumqayıt Şəhəri ərazisində yerləşən məktəblərdən birində Sambo idman növü üzrə keçirilən məşq zamanı Fərid Bakarova xəsarətlər yetirməsi nəticəsində sonuncunun həmin xəsarətlərdən ölməsinə əsaslı şübhələr müəyyən edilib. Onun barəsində ilkin olaraq Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 126.3 qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. Daha sonra onun barəsində əlavə ittihamlar elan edilib. Mehman Xəllova Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürmə maddəsi ilə ittiham verilib. İstintaqın sonunda isə ona Cinayət Məcəlləsinin 120.2.9 təqsirkar şəxs üçün aşkar surətdə köməksiz vəziyyətdə olan adamı öldürmə, habelə adam oğurluğu və ya girov götürülməsi ilə bağlı adam öldürmə maddəsi ilə əlavə ittiham elan olunub.